Son 3-4 günde Şəkidə iri buynuzlu heyvanlarda binavirus ailəsindən olan virus aşkarlanıb. Artıq 7 yaşayış məntəqəsində eyni virusdan xəstələnən heyvanlar ortaya çıxıb ki, buna qarşı da həkimlər tərəfindən müayinə profilaktika tədbirləri həyata keçirilib. Ümumilikdə 47 iri buynuzlu heyvan qeydiyyata alınıb və onlarda virus xəstəliyinin qarşısını almaq üçün tədbirlər görülür. Elə bunun nəticəsidir ki, indiyə qədər tələf olan heyvana rast gəlinməyib. Bununla əlaqədar biz tövsiyələrimizi vermişik sahabatər həkimlərinə və bir daha da qeyd edirəm. Heyvan sahibləri diazonon maddəsi, krilon maddəsinin qarşısı ilə hər 5 gündən bir heyvanlar kimizdirilsin ki, onlar kanseran həşəratlar tərəfindən işlənilməsin. Əlbəttə, xəstəliyin qarşısını almaq üçün ilk növbədə profilaktik tədbirlər həyata keçirmək lazımdır. Çünki binavirus ailəsindən olan bu virusun daşıyıcıları əsasən həşəratlardır. Bu baxımdan heyvan sahibləri iri buynuzlu malqaranı tez-tez çimdirməlidir ki, belə bir xəstəliklə qarşılaşmasın. Onu da qeyd edək ki, bu cür xəstəliyə yoluxan heyvanların müalicə üçün nəzərdə tutulan preparatlarının xərcini heyvan sahibləri çəkməlidir. Həmçinin heyvan sahiblərinin bu cür halla qarşılaşarkən baytarlara müraciət etməsi vacibdir, yoxsa malqaranı itirmək təhlükəsi ola bilər. Hamı vətəndaşlar bilməlidir. Əsas klinik əlamət ondan ibarət ki, heyvan ətrafları paralik olur, tutulur, heyvan yatdığı yerdən qalxmır, iştahsızlıq əmələ gəlir, heyvanlarda mədə bağırsaq pozuluğu əmələ gəlir və heyvan da əgər müalicə olunmursa, bir neçə gün ərzində tələf ola bilir. Hələ mənşəyi bilinməyə binavirus xəstəliyinə qarşı mübarizə aparmaq üçün isə bölgələrdə olan baytar həkimlər gücləndirilmiş iş rejiminə keçib. Birinci dəfədir belə bir xəstəliklə biz rast gəlirik, müalicələr elədik, yəni veynasına qlukozadır, ondan sonra antibiotiklərdən antibiotik vurduq, ondan sonra başqa-başqa vitaminlər bu kimi dərmanlardan istifadə elədik, nəzarətə götürmüşük, onu nəzarətə saxlayır və müalicələr davam olunur. Malqara sahibləri də uzun müddət maldarlıqla məşğul olmalarına baxmayaraq belə bir halla ilk dəfə qarşılaşdıqlarını ifadə edib. Gətirdim və sonra sahə həkimini çağırdım. Gəldi, baxdı, öz tədbirlərini gördü. Gündən sonra da görəcəkdir. Mən bilmirəm, birinci dəfə bizim başımız gəlir ki, belə bir xəstəliklə heyvana baxmaq. Nə qədər vaxt heyvana baxırıq, harasa bir uzun müddətdir. Birinci dəfə belə bir xəstəliyə biz rast gəlirik. Sonda isə onu da qeyd edək ki, bu virus insanlar üçün təhlükə törətmir. Yəni, binavirus ailəsindən olan bu virusun insana yoluxma ehtimalı yoxdur. Anar Nağıyev, Elmar Mustafayev, Kanal S xəbər.